Salam, hörmətli dostlar, bizi izləyən tamaşaçılar, qaydasız yayımın növbəti buraxılışındayıq. Bugün bizim qonağımız Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimlidir. Əli bəy, sizi xoş gördük, çox sağ olun ki, dəvətinizi... Təşəkkür edirəm ki, bu, yəni seçki müddətində, yəni bu etiraz aksiyalarının təşkili müddətində, yəni belə bir aktiv siyasi proseslərin gedişatı zamanı vaxt tapıb bizə qoşuldunuz. Əli, istəyirəm elə... Seçkilərlə danışmış, elə sabah seçkilərdir, birisi seçki şovsudur. İstəyirəm elə ilk sualı da seçkilərlə bağlı verim sizə. Yəni, bu seçkilər həqiqətindir, yəni çox acınacaqlı durumdur. Yəni, bu konstitusiya dəfələrlə dəyişildi, seçkilər önə çəkildi. Yəni, bu seçkilər həqiqətindir, doğrudan da məhz seçkiyə lağlağı oldu. Etiraf edək ki, seçkilərdə iştirak edən namizətlərin qeyri-ciddiliyinin də seçkilərin gözdən düşməsində böyük rolu oldu. Sizcə, yəni bunu daha abırlı etmək olmazdımı, yəni bu seçkiləri? Hakimiyyət də elə edə bilməzdim ki, minimal debat imkanı olsun, nisbətən ciddi namizətlər seçkiyə qatılsın, Tay Hafiz Hacıyev, Razin Nurullayev səviyyəsində adamlar yox. Yəni, niyə görə bu imitasiyanı da bacarmadılar və yaxud da istəmədilər bu imitasiyanı, siz necə düşünürsünüz? Səhid bəy, sizi də, tamaşaçılarımızı da salamlayıram. Əvvəlcə demək istəyirəm ki, sabahki bu seçki şovusunu ciddiyə almaq lazım deyil, orada iştirak eləmək lazım deyil. Üç gündən sonra bu seçki saxtakarlığına etiraz miting olacaq. 14 apreldə birləşmiş müxalifətin miting olacaq məhsul stadionunda saat 3-də. Hər kəsi həmin mitingə gəlməyə və seçki saxtakarlığına etiraz etməyə çağırıram. Çox düzgün bir sual qoydunuz ki, niyə görə bu dərəcədə qeyri-ciddiyyətlər bu seçki kampaniyasını daha abırlı etmək olmazdı mı? Mən sizin bu sualınızdakı mövqe ilə razıyam. Amma cavabı var. Niyə belə etdilər? Çünki Azərbaycanda bugün hakimiyyətdə olan qrup oğru və korrupsiyonerlərdən ibarətdir və təkcə oğru və korrupsiyonerlərdən ibarət deyil. Həm də bacarıqsız, səriştəsiz, debat imkanı olmayan, siyasi yarış imkanı olmayan insanlardan ibarətdir. Bu komandanın rəhbəri İlham Əliyev özü də siyasətdən kənar bir adamdır. Mən tam əminəm ki, əgər o Heydər Əliyevin oğlu olmasaydı, heç siyasətlə məşğul olmazdı. Ətrafına topladığı adamlar da siyasi rəqabət qabiliyyəti olmayan adamlardır. Təsəvvür edin, İlham Əliyevin özü və ətrafı ilə bağlı nə qədər ciddi, deməli, araşdırmalar var. Nə qədər ciddi jurnalist korrupsiya araşdırmaları var ki, orada İlham Əliyevin ailə üzvləri ilə bağlı olan, demək, araşdırmalar var, bank hesabları var, ofşor şirkətlər var, banklar var, çoxlu sayda dünyanın hər yerində olan mülkiyyətlər var. Məsələn, belə bir vəziyyətdə o necə icazə versin ki, elementar debat mühiti olsun? Təsəvvür eləyin ki, hansısa bir debat mühiti olur və müəyyən ciddi namizədlər çıxırlar ictimai televiziyanın həmin debatlarına və bütün bu sualların hamısı səsləndirilir. İlham Əliyev onlara necə cavab verəcək? Bax, birinci, buna görə həmin o dediyiniz minimum debat mühitini təmin edə bilmirlər. Çünki İlham Əliyev şəxsən özü bu debatlara hazır deyil və ona yönələcək çox kəskin suallar var ki, o bu suallara cavab vermək iqtidarında, imkanında deyil. Bu birinci səbəbdir. İkinci səbəb isə onun komandasının da debat iqtidarında olmaması ilə bağlıdır. Baxın, ətrafa kimləri toplayıb, bir daha dəqiqləşdirsək, korrupsiya sahəsində peşəkar olanları, büdcədən 10 əldə eləyib, 8-ini oğurlayıb, ikisi ilə, deməli, müəyyən bir layihələri həyata keçirmək bacarığı olanları, ofşor hesablara pul köçürmək sahəsində səriştəli olanları, amma bu adamların axı siyasi müzakirə aparmaq, proqramlar, platformalar, konsepsiyalar təqdim eləmək, xalqla ünsiyyət qurmaq bacarıqları yoxdur axı. Kiminlə çıxsın? Xalq arasında, sosial şəbəkələrdə İlham Əliyevin komandası əsasən qocalar evi kimi xarakterizə olunur. Mən demirəm, indi yaşı çox olan qiymətli adamlar da var, dünya miqyasında da var belə adamlar. Bir nəfər, iki nəfər belə adamlar ola bilərdi bu komandada. Amma komanda başdan ayağa belə adamlardan ibarətdir. Və komandada olan adamların hansısa bir siyasi hesablaşmaya görə, yaxud qohumluq əlaqələrinə görə bir-birinə bağlıdırsa və bunların heç birinin rəqabət qabiliyyəti yoxdursa, kiminlə çıxsın bu debatdan? Kiminlərlə, hansı komanda ilə yarışsın?
Deməli, ikinci səbəb budur ki, İlham Əliyevin təkcə özü yox, komandası da rəqabət qabiliyyətli deyil. Məhz bunların olduğuna görə və İlham Əliyev həmin bu heç olmasa yarım azadlıq şəraitində mübarizə aparmağa özünü hazır bilmədiyinə görə belə bir şərait yaradıblar ki, seçki institutunu tamamilə sıradan çıxarsınlar. Əslində, indi İlham Əliyevin elədiyi seçki institutunu sıradan çıxarmaq deməkdir. Mən bir dəfə Facebook yazılarımın birində yazmışdım ki, əslində bu dırnaqarası alternativləri seçməklə İlham Əliyev xalqa mesaj verir ki, mən yalnız belə rəqiblərlə yarışmağa qadirəm. Yalnız belə rəqiblərin arasında özümü inamlı hiss eləyirəm. Ona görə də elə adamları yığdı çevrəsinə ki, o adamların arasında özgüvəni artsın ki, bunlara baxanda yenə mən siyasətçiyəm kimi bir təəssüratı yaransın. Bax, bütün bu səbəblərdən əlbəttə ki, seçkini bu cür ifrat, rüsvayçı bir hala saldılar. Xalqın seçki prosesindən tamamilə soyumasına gətirib çıxardılar və bu seçkini də bir məsəkiyə, lağlağıya çevirdilər. Çox təəssüf, kəş ki, bu bizim ölkəmizdə olmazdı. Çünki bu bizim ölkəmizin seçki institutunun məhv edilməsi deməkdir. Onda Əli bəy, dünən də mənlə də Amerikan səsli jurnalistləri sual verdi. Yəni, istəyirəm sizin də fikrinizi bununla bağlanın. Yəni, Azərbaycanda ümumiyyətlə, belə deyə bilərikmi? Azərbaycanda artıq hakimiyyətin seçki ilə dəyişilməsi mümkünsüzlüyə çevrilib. Yəni, artıq seçki sistemi yoxdur, yəni, seçkilər total şəkildə saxtalaşdırılır, sərbəst toplaşmaq azadlığı təmin edilmir. Yəni, nəinki bu iki seçkilər, yəni, bundan sonraki artıq seçkilər də yəni, belə formal xarakter daşıyacaq. Bunu biz deyə bilərikmi əminliklə? Bu gün üçün bəli. Bu gün üçün vəziyyət belədir ki, bu gün ölkədə sabahki keçiriləcək seçkilərdən nəinki 7 ildə, 5 ildə bir, ayda bir dəfə keçirilsə, bunun Azərbaycan xalqına bir isti soyuğu olmaz və Azərbaycanda hakimiyyət dəyişikliyi belə seçkilərlə olmaz. Amma kim deyir ki, bu daimi belə olacaq? Baxın, elə gözümüzün qabağında yaxın zamanlarda Afrikanın iki sərt rejimi Efiopiyada və Zimbabvedə, indi biz neyiniyək ki, daha bizi ilə müqayisə olunmağa ölkə qalmıyıb dünyada, bizi tamaşaçılarımız qınamasınlar ki, biz niyə Afrika ilə müqayisə aparırıq. Bizim İlham Əliyev Azərbaycanı elə vəziyyətə gətirib çıxarıb ki, deməli, biz müqayisə eləməli olduğumuz ölkələri ya Afrikada tapmalıyıq, ya da uzaqbaşı mərkəzi Asiya, Orta Asiya Respublikalarına müraciət etməliyik. Efiopiya və Zimbabve xeyli dərəcədə açılıma doğru getdi. İndi bu günlərdə biz gördük ki, hətta Lukaşenkonun rəhbərliyi elədiyi, deməli, Belarusda belə seçki islahatları vəd olunur, konstitusiya islahatları vəd olunur. Uzun zaman sərbəst toplaşma azadlığı yox idi, indi orada sərbəst toplaşma azadlığına qismən imkanlar yaradılır. Yəni, belə qalmayacaq. Bu gün üçün, bəli, Azərbaycanda seçki yolu ilə heç nə dəyişmək olmaz. Amma sabah nə olacaq? Birisi gün nə olacaq? Bilmək olmaz. Daha doğrusu, bilmək olar. Dəyişiklik olacaq mütləq. Baxın, bütün bu avtoritar rejimlərin hamısının başı bağlanıb Rusiyadakı avtoritar rejimə. Rusiyadakı avtoritar rejim bunların hamısını ayaqda saxlayan qüvvədir. Bir tərəfi Suriya olsun, bir tərəfi Orta Asiya olsun, bir tərəfi hətta həmin o, deməli, Afrikada, Şimali Koreyadakı olan rejimlər olsun. Bunların hamısına Rusiya kömək edir. İndi baxın, Rusiya indi özü hansı vəziyyətə düşüb? Bir günün ərzində hazırki prezidentin ətrafı 15 milyard dollara qədər pul itirdi. Bir günün ərzində Rus rubli 8% ucuzlaşdı. İndi hələ qarşıdadır. Bu sanksiyanın hələ ilk bir neçə gününün nəticəsidir. Deməli, Rusiya özü də məcburən böhrana gedəcək. Rusiya böhrana getdikcə, ümumiyyətlə bu avtoritarizm böhrana getdikcə, bu sıralar bir az da seyriləcək. Baxın, biz hər il heç olmasa azı-azı 2-3 ölkədə dəyişikliyin olduğunu, bu avtoritar ölkələrdən gedir söhbət, dəyişikliyin olduğunu görürük. Azərbaycan bu avtoritar rejimlərin həlqəsində heç də ən ümitsizi və ən geridə qalmışı deyil. Burada ayaqda olan bir müxalifət var. Burada hələ də itayətə barışmamış, alışmamış bir xalq var. Burada dünyada ilin xalqı olmuş bir xalq var. Ona görə də bizim yaddaşımız hələ ayıqdır. Biz yaddaşımızı itirməmişik. Nəsillərin varisliyi davam edir. Və Azərbaycan ən yaxşı potensial namizədlərdən biridir ki, növbəti mərhələdə məcbur edəcək xalq İlham Əliyevi ki, biz artıq yenidən demokratiyaya qayıtmaq istəyir. Ona görə bugünkü cavab bundan ibarət ki, sizin sualınıza cavab. Bəli, bugün seçki yolu ilə Azərbaycanda heç nə etmək olmaz, amma sabahmı, birisi günmü, bir müddətdən sonra Azərbaycanda istər-istəməz
bu represiyalar durdurulacaq, xalqın önü açılacaq, xalq meydanlara toplanacaq və Azərbaycandakı rejimin də başqa çarəsi qalmayacaq ki, xalqın önündən geri çəkilsin və Azərbaycan da demokratiyasına qovulsun. Hal-hazırda bizim apardığımız mübarizə bu labüt prosesi sürətləndirməkdən ötürüdür. Bu mütləq olacaq. Sadəcə biz çalışırıq ki, ölkənin bütün sərvətləri talan edilməmiş, ölkənin bütün intellektual imkanları ölkədən deməli axın edib getməmiş, ölkədən milyonlarla yeni-yeni gənc insanlar tərk etməmiş, biz bu prosesi durduraq. Bilirsiniz, hər itirildiyindən il Azərbaycanda 100 minlərlə insanın taleyinin puç olması deməkdir. Hər itirilən il ölkənin milli sərvətlərindən 10 milyardların mənimsənilməsi, ölkənin daha dərin borc yatağlığına düçar olması deməkdir. Ona görə də biz çalışırıq ki, Azərbaycan xalqı ilə ünsiyyətimizi artıraq, xalqımızdan kömək istəyək və deyək ki, hər fürsətdə ayaqda olmaq lazımdır, dəyişiklik istədiyimizi nümayiş etdirmək lazımdır və bu baxımdan 14 aprel mitingi seçkilərdən dərhal sonra, 2 gün sonra keçiriləcək bu miting yaxşı bir fürsətdir ki, Azərbaycan xalqı oradan İlham Əliyevə, komandasına və bütün dünyaya mesaj versin ki, biz bu seçki saxtakarlığı ilə barışmırıq, biz ölkəmizdə dəyişiklik istəyirik və biz bu dəyişikliyə nail olmaqdan ötürü gərəkirsə uzun müddətli mübarizəyə də hazırıq, ayaqda olmağa, meydanlarda olmağa hazırıq. Bu mesajı mütləq vermək lazımdır. Əli bəy, 14 aprel mitinginə qayıdacağım, onunla bağlı bir neçə sualım var, amma istəyirəm bir məsələ ilə bağlı sizi müzakirə eləyək. Demək, hal-hazırda yəni, İlham Əliyevin adamları, belə deyə, lobbiçiləri Amerikada çox aktivləşiblər, yəni son dövrlər. İndi bildiyiniz kimi bir neçə gün əvvəl də bu Amerikadakı səfirlərinə, Washington Times kimi, Washington Post-una xahiş edirəm izləyicilər dəyişik salmasın bu qəzeti. Yəni mənası qəzetdə məqalələr yazdırırlar, nə bilim lobbiçiləri aktivləşdiriblər, dövlət departamentində döymədikləri, senatda döymədikləri qapı qalmayıb. Bunlar deyirlər ki, bunların arqumentləri, yəni bu görüşlərdən bizim də xəbərimiz var. Demək, bu görüşlərdə adamlar deyirlər ki, bəs 11 aprel seçkilərindən sonra, İlham Əliyev seçkiləndən sonra hansısa ciddi islahatlar aparacaq. Bundan sonra siyasi məhbusların hamısı azad olunacaq. Yəni, böyük islahatlar vəd edirlər, siyasi məhbusların azad olması vəd edirlər. Amma əvəzində istəyirlər ki, Qərb bu seçkilərin nəticəsini tanısın, İlham Əliyevi 4-cü dəfə prezident tanısın. Yəni, bunun üçün hər bir vədləri verirlər. Yəni, mən tam detallarını da təəssüf ki, burada deyə bilmərəm. Yəni, bu gizli görüşlərdir. Yəni, mənə xahiş edirlər ki, tam açıqlamayım. Yəni, bütün vədləri verməyə hazır yəni, istədiklərini etməyə hazırdılar Qərbdəkilərin. Tək ki, bu 11 aprel seçkilərinin nəticəsi tanısın. İlham Əliyev üçün bu, yəni, bu Qərbdə İlham Əliyevin legitimliyinin tanınması, onun üçün niyə belə əhəmiyyətlidir sizcə? Yəni, bu adam niyə çalışır? Bunun, yəni, daxili legitim, Putindən fərqli olaraq bu üçün daxili legitimlik daha önəmli amildir. Amma İlham Əliyev üçün bu üçün xarici legitimlik daha önəmli faktora çevrilib. Əvvəla ona görə ki, İlham Əliyev heç zaman Azərbaycanda hakimiyyətdə xalqa istinad edib. Xalqa arxalanıb qalmıb. Hər zaman xarici qüvvələrin himayəsi ilə hakimiyyətdə qalıb. Daha doğrusu, xarici qüvvələrin himayəsi və razılaşması ilə hakimiyyətə gəlib. Ondan sonra da xarici himayədarların köməyi ilə hakimiyyətini qoruyub saxlayıb. Bu birinci səbəb. İkincisi, uzun müddət idi ki, İlham Əliyev faktik olaraq Rusiyaya söykənirdi. Biraz əvvəl mən izah elədim ki, artıq Rusiyadakı həmin o dayaq sarsılıb. Artıq Rusiya özü dayaq axtarır. Rusiya özü qara günlər gözləyir. Ona görə də İlham Əliyev başa düşür ki, Rusiyaya söykənib uzun müddət ayaqda qalmaq mümkün olmayacaq. Üçüncüsü, ailənin bu korrupsiya piramidasının başında duranların pullarının böyük bir qismi qərbdədir. Baxın, əlbəttə ki, Rusiyada da bir şeylər var, neft fondu vasitəsilə də, şəxsən də, müəyyən daşınmaz əmlak da var, başqa mülkiyyətlər də var. Amma bunu hamı bilir, biz də yaxşı bilirik ki, əslində daha böyük pullar, hesablar, offshore hesablardadır ki, onlar qərbin nəzarətindədir. Qərb ölkələrindədir. Ona görə də burada blef eləməklərinə baxmayın. Bir gün Avropanın üzərinə belə öz aləmlərində güya möhkəm gedirlər. Bir gün Almaniya özünü nə zənn edir deyirlər. Bunların hamısı ASTV üçündür. Əslində bunların qərblə konfrontasiyaya getmək imkanı yoxdur. Və nəhayət, sadəcə pulları qərbdə deyil, həm də qərbin əlində böyük kompromatlar var. Baxın, ötən ilin payızında böyük bir kampaniya oldu. Azərbaycan hakimiyyətinə bağlı olan, deməli, 4 şirkətə Azərbaycandan 3 milyard dollarlıq
pul götürmələri oldu. Londonda qeydiyyatdan keçmiş həmin bu offshore şirkətlərə. İndi sizcə Böyük Britaniya hakimiyyəti bilmir o şirkətlər kimindir. Ad-bazı təsislərini bilmirlər. Böyük Britaniyanın müvafiq, təqribən bizim Azərbaycanla adekvat desək, mütəşəkkil cinayətkarlıqla məşğul olan idarəsi həmin bu 4 şirkəti araşdırır. İndi onlar deyirlər ki, bizim araşdırmamız uzun çəkir. Amma mən bilirəm ki, təbii ki, bir günün içində onlar müəyyənləşdiriblər ki, bu 4 şirkətlər kimindir və Azərbaycanın Müdafiə Nazirliyindən, Milli Təhlükəsizlik Nazirliyindən, Fövqəladə Hallar Nazirliyindən, ölkənin Milli Müdafiə Sənayesi Nazirliyindən köçürülmüş pullar kimlərin şəxsi hesabına köçürülüb? Baxın, bu dərəcədə ciddi kompromatlar var. Avropada 8 ölkədə birbaşa hakim zümrə ilə bağlı cinayət işi gedir, araşdırmalar gedir. Amerika Birləşmiş Ştatları Platus Bank'ın Malta'da olan ailə ilə sıx bağlılığı olduğunu jurnalist araşdırmaları artıq sübut etmiş, Platus Bank'ın rəhbərini həbs eləyib, hesablarına həbs qoyub. Bu günlərdə digər Rusiya bankı üzərinə həbs sanksiyalar qoyuldu ki, orada da Azərbaycandakı hakim ailənin iştirakı var. Bunların hamısı çox ciddi kompromatlardır. Yəni, əgər istəsələr, əgər doğrudan da beynəlxalq dairələr Azərbaycan hakimiyyətinə ciddi təzyiq eləmək barədə qərara gəlsələr, Azərbaycan hakimiyyətinə çox ciddi təzyiq eləmək mexanizmləri var. Məhz ona görə bugün təzədən o lobby şirkətlərini işə salıblar. Hər yerdə çalışırlar ki, qərbin seçkilərə münasibətini yumşaltsınlar. Mən xüsusi olaraq vurğulamaq istəyirəm ki, qərb imkansızdır ki, bu seçkiləri legitim hesab eləsin. Çünki siz özünüz Amerikada yaşayırsınız, bilirsiniz ki, qərb ölkələrində, Amerika Birləşmiş Ştatlarında, Avropada media, ictimai rəy nə deməkdir? Baxın, seçkiyə hələ 1-2 gün qalmış, deməli Reuters, France Press, onun təsiri ilə New York Times, Le Monde, nə qədər onlarla dünyanın aparıcı kütləvi informasiya vasitələri bu seçkilər haqqında nə yazdılar? Yazdılar ki, bu seçkiləri müxalifət boykot edib. Yazdılar ki, İlham Əliyev rəqibsiz seçki keçirdir. Yazdılar ki, İlham Əliyev buna qədər ki, seçkilərini də saxtalaşdırıb. Və bundan əvvəl də 5 fevralda İlham Əliyev 11 aprel seçkilərini təyin edən kimi də dünyanın bütün kütləvi informasiya vasitələri bizə istinadən yazdı ki, Milli Şura, Xalq Cəbhəsi seçkiləri boykot edib, seçkilər alternativsiz olacaq. Yəni, dünyada bu qədər böyük informasiya axınının qarşısında hansı ciddi siyasətçi durub deyəcək ki, yox, İlham Əliyev bu seçkiləri çox ciddi rəqabət şəraitində keçirdiyib, doğrudan da legitimdir, onu heç kim deyə bilməz. Sadəcə bilirsiniz, bunlar nəyə nail olmaq istəyirlər? Nisbətən Azərbaycanla bağlı olacaq hesabatların leksikonu yumşalsın. Bax, bütün çalışmaları ondan ibarətdir ki, azacıq yumşaq ifadə edilsin. Amma mən də xalqımıza demək istəyirəm ki, birincisi, onsuz da sabah keçiriləcək seçkilər heç bir beynəlxalq standarta cavab verməyəcək və bu təsbit olunacaq. İkincisi, Azərbaycan xalqının bilməsi və qərarı önəmlidir. Bütün beynəlxalq instansiyaların hamısından üstün iradə Azərbaycan xalqının iradəsidir. Azərbaycan xalqı deyəndən sonra ki, şahidlik eləyəndən sonra ki, bu seçkilər saxta olub və biz onun nəticələrinin legitimliyini qəbul etmirik, dünyada hər kəs bir gün tez, bir gün gec xalqın iradəsi ilə hesablaşacaq. Ona görə də hesab edirəm ki, Azərbaycan hökumətinin bu lobby fəaliyyətləri də heç bir nəticə verməyəcək və sabahkı saxta seçkilərə dünya miqyasında da Azərbaycan xalqı tərəfindən də tam adekvat, haqq edilən münasibət qiymət olacaq. Sağ olsun, Əli bəy. Başqa bir məsələ də mənə maraqlı gəlir. Niyə görə yəni, hakimiyyətdəkilər, yəni bu Əliyev təbliğat maşını müxalifətin üstünə bu erməni pərast ittihamı ilə gəlirlər? Normalda gələb bu mövzudan danışmasınlar bu adamlar ümumiyyətlə. Axı onlar müxalifətə erməni pərəst deyən kimi siz də yada salırsınız ki, məsəl üçün, dünə özünüz Bedu'da təhsili, yəni Bakı Dövlət Universitetində təhsilinizi yarımçıq qoyub Qarabağa gedib döyüşəndə İlham Əliyev Averlə məşğuldur. Yəni Rusiya, Türkiyə bazarlarında hardasa Averlə məşğuldur. Qorxusundan heç Azərbaycana gələ də bilmirdi. Və bu müqayisədə təbii ki, bu sizin xeyrinizədir, onların əleyhinə. Bəs niyə görə yəni qarşılarına çıxanılan, istənilən adamı erməni pərəst deyirlər? Yəni bu adam. Sadəcə mənim maraqlıdır. Səid bəy, sizin sualınız sağlam məntiqdən doğur. Sağlam məntiqdən doğrudan da bunlar gərək bu mövzuları danışmasınlar. Həmin hər zaman hədəf seçdikləri xalq cəbhəsi hakimiyyəti zamanı Qarabağın 40% işğaldan azad edilmişdi. Ağdərə işğaldan azad edilmişdi. Digər rayonlarımız işğal edilməmişdi Kəlbəcərdən başqa. Laçının, Şuşanın kəndləri də azad edilmişdi.
Və Azərbaycan ordusu misilsiz qəhrəmanlıqlar nümayiş etdirirdi. O zamandan kadrlar var. Bilirsiniz ki, deməli, Xankəndində belə sərbəst otura bilmirdilər o zaman separatçılar. Bəs niyə bu barədə danışırlar? Ona görə ki, kompleksləri var. Bax, birinci məsələ budur ki, kompleksləri var. Qara məni basınca, mən qaranı basım demək istəyirlər. Özləri bilirlər ki, komanda demək olar ki, bilmirəm, dəqiq baxsam, bəlkə də bir-iki nəfər istisna var, mən rast gəlməmişəm. Amma böyük əksəriyyəti həmin dövrdə fərarilik etmiş adamlardan ibarətdir. Əgər Xalq Cəbhəsinin sıralarından minlərlə şəhid olubsa, Yeni Azərbaycan Partiyası o zaman müharibədə iştirak etməyənlərdən ibarət idi. Ona qarşı olanlardan ibarət formalaşmışdı. Mən sonrakı nəsilləri demirəm, o zaman formalaşan zaman. Ona görə birincisi bunların kompleksi var. İkincisi, bunlar bütün başqa məsələlərdə, təkcə erməni məsələsində yox, bütün başqa məsələlərdə də çalışırlar ki, çamur at izi qalsın prinsipi ilə hərəkət eləsinlər. Özləri xirtdəyə qədər kompromatın içindədirlər. Zibilin içindədirlər, rüşvətin içindədirlər. Hər cür bunların haqqında ifşa edici həqiqətlər var. İndi o yalanları da rəqiblərinə atırlar ki, ictimai fikirdə dərindən araşdırma imkanı olmayan adamlarda belə təəssürat yaransın ki, bunların hamısı bir-birinə deyirlər, mən nə bilim hansı düz deyir. Bax, hesabı bərabərləşdirmək istəyirlər. Özləri həqiqətən də ciddi kompromat içində yaşayırlar. Özlərinin həqiqətən də kompleksləri var, xüsusən də ermənilərə olan münasibətləri ilə bağlı. Amma burada qabaqdan gəlmişlik etmək istəyirlər. Amma sizin də dediyiniz kimi, bunlar bu mövzuları gərək dilə gətirməsinlər axı. Azərbaycanın döyüşən həmin o 33 batalyonunu Heydər Əliyev bir sərəncamla ləğv edib. Və ondan sonra ermənilərin önü açılıb. Bəs necə oldu ki, azərbaycanlılar bu cür qəhrəmancasına torpaqlarını müdafiə edirdilər? Birdən-birə 93-cü ilin iyun ayından oktyabr ayına qədər ardıcıl hər ay 1-2 rayon işğal olundu. Necə oldu bu? Həmin 33 batalyonu Heydər Əliyev tərxis elədi. Bizim torpaqlarımız müdafiəsiz qaldı. Tək ki, Xalq Cəbhəsinə yaxın olan bu silahlı qüvvələr tərxis olunsun. Ermənilər bizim torpaqlarımızı işğal etsə də onlar təfəkkürü ilə yanaşdılar. Və bu günləri, deməli, kim hansısa bir beynəlxalq təşkilat bunlarla bağlı hansısa prinsipial mövqe qoyur ortalığa, erməni pərəstdir. Avropa Birliyi erməni pərəstdirmiş, ATƏT erməni pərəstdirmiş, Avropa Şurasında, mətbuatda, hər yerdə erməni pərəstdirmişlər. Adama deyərlər, sizin bir ortabab oliqarxınız, mən hələ İlham Əliyevin özünü demirəm, İlham Əliyevin ətrafındakı bir ortabab oliqarx bütün Ermənistandan varlıdır. Və siz niyə bu dünyanı Azərbaycan pərəst etmirsiniz? Hanı sizin bacarığınız, qabiliyyətiniz? Pul sizdə çox. Bəs necə olur ki, bütün dünyanı o acından ölən, sizin təbirinizcə, Ermənistan erməni pərəst eləyir. Amma siz bu qədər milyardlarla, yaxşı, bunu Azərbaycan xalqından oğurlamısınız, heç olmasa, bir məsələdə Azərbaycan xalqına xidmət eləyində dünya birliyini, beynəlxalq medianı, beynəlxalq təşkilatları siz eləyin Azərbaycan pərəst. Niyə eləyə bilmirsiniz? Hə, qabiliyyətiniz yoxdur. O zaman bu çıxır ortalığa ki, qabiliyyətiniz yoxdur. Yaxşı, sizin bu qədər pulunuz var. Siz burada hər kəsə çamur atırsınız, Azərbaycanın üçün canından keçən insanlara erməni pərəst deyirsiniz. Bəs yaxşı, bu qədər pulla, özə deyirsiniz ki, güya pulla ermənilər burada kimlərisə ələ alırlar. Siz hansı qabiliyyətin sahibisiniz, siz niyə Ermənistanda Azərbaycan pərəst qüvvələr yaratmırsınız bu qədər milyardlarla? Niyə bunu bacarmırsınız? Ona görə də bilirsiniz, bunlara deyiləcək o qədər sözlər var ki, nə deyək bunlara? Bunlar o adamlardır ki, dövlətin başçısı Sarkisyanla, Köçəryanla görüşəndə ən yaxın adamı ilə görüşürmüş kimi görüşür. Qəhqəhlələr ara vermir. Çox şən, çox həddindən artıq xoş bir ovqatda keçir bu görüşlər. Ölkənin birinci vitse prezidenti deyir ki, biz ermənilərlə şərab içə-içə Qarabağ problemini həll edəcəyik. Biz imkan vermərik ki, ermənilərə qarşı burada nifrət yaransın. Biz imkan verə bilmərik ki, hal-hazırda Azərbaycandakı münasibətlər dəyişsin və s. beylaxır. Bu qədər prinsipsiz bir mövqeyi olan qüvvələrin, bu qədər keçmişləri qaranlıq olan qüvvələrin heç kimə bu məsələ ilə bağlı zərər vurmaq şansları yoxdur. Azərbaycan xalqı gülür bunlara və hər dəfə bunlar kimə erməni pərəst deyirlərsə, bu merangolara özünə 5 qat artıq zərbə ilə zərbə vurur.
Düzdür, Əli bəy. Təəssüf ki, yəni bunların əməllərini də biz görürük. Yəni indi beynəlxalq münasibətlərdən danışmışkən, hal-hazırda yəni məndə məlumat var ki, şəxsən ciddi danışıqlar aparırlar Beynəlxalq Valyuta Fondu ilə, yəni Əliyev hakimiyyətindəki adamlar, Avropa Yenidən Qurma Bankı ilə, digər investorlarla, xarici banklarla ki, Azərbaycana kredit alsınlar, böyük kreditlər alsınlar və investisiyalar cəlb etsinlər. Yəni hələ ki bu kreditlərin də şərtləri var təbii ki. İndi yəni bu ölkədə yəni doğrudanmı yəni bu pul qıtlığı var ki, bunlar ciddi cəhdlənd. Bu gün Əliyevlə bütün işlərini apardıqları təbliğat sırf Azərbaycana kredit almaqla bağlı yönəlib. Yoxsa bunlar artıq indiki nəslin pulunu talayıblar, indi keçiblər gələcək nəsillərin, belə deyək, pulunu talamağa. Yəni sadəcə mənə maraqlıdır. Hamısı var, Səid bəy. Hamısı var. Bir tərəfdən əlbəttə ki, pul azalıb. Artıq əvvəlki qədər pul yoxdur. Baxmayaraq ki, keçən ildən biraz da yenə şansları gətirib, neftin qiyməti yenə də qalxıb 70 dollara filan. Yenə də əlavə pullar əldə olunub. Amma o əldə olunmuş əlavə milyardlar bunların iştahasını təmin eləmir. Bunlar öyrəniblər 10 milyard yeməyə. İndi tək-tək milyardlar az görünür. Birinci bu faktor var və ona görə istəyirlər ki, çox saylı kreditlər alsınlar ki, o kreditlər necə olacaq? Ayrılacaq hansısa şirkətlərə və onların yerinə yetirilməsi, o layihələrin yerinə yetirilməsi prosesində xeyli hissəsi o pulları yenə mənimsəniləcək korrupsiyonerlər tərəfindən. Bir məqsəd bundan ibarətdir. İkincisi, bəli, ölkədə ehtiyat fondlarının böyük əksəriyyəti artıq mənimsənilib. Neft fondu da, Milli Bankın ehtiyat fondu da böyük bir hissəsi mənimsənilib, qalan hissəsini də manatın nisbi sabitliyi üçün tərpədə bilmirlər. Özlərinə onu sığorta kimi baxırlar. Ona görə də əlavə pul lazımdır. Əlavə pulu deməli borclanmaqla əldə etmək istəyirlər. Baxın, son bir neçə ildə Azərbaycan nə qədər borclanıb. Amma bir az da borclamaq istəyirlər. Bunların ümumiyyətlə konsepsiyası bundan ibarətdir ki, ölkəni hansı həddə qədər borclamaq olarsa, o həddə qədər borclayacaqlar. Yəni, nə qədər var sərbət hamısı dağıdılmalıdır, konsepsiya bundan ibarətdir. Və hansı həddə qədər beynəlxalq birlikdən borc alıb yemək olarsa, o da alınıb yeyilməlidir. Bax, konsepsiya bundan ibarətdir. Və nəhayət, bir faktor da var, Azərbaycandan sərmayələr sürətlə gedir, sürətlə. Deməli, çox qısa müddətin ərzində, məsələn, bu ilin 2 ayında, ötən ilin 2 ay ilə müqayisədə 22% xarici sərmayələr azalıb. Ona görə də xarici sərmayə gəlmir, hətta ölkə daxilindən sərmayəni ən müxtəlif yolla insanlar buradan çıxardırlar. Çünki iqtisadi azadlıq yox, rəqabət mühiti yox, azad mətbuat yox, parlamentarizm yox, hüququn aliliyi yox, məhkəmələr açıq bazar, bu şəraitdə investisiyanın perspektivi ola bilməz. Xarici sərmayə də buranı tərk eləyir, daxili sərmayə də buranı tərk eləyir. Burada o olan statistikaya baxsaz, o bir neçə milyardlıq xarici sərmayə ki var ilbəl gələn, o da neft sektoruna gəlir. Neft sektoru da elə bir şeydir ki, bilirsiniz onu parlamentdə xüsusi qanundan qəbul etdirlər o neft müqavilələrini. Onu artıq elə bir beynəlxalq mexanizmlərlə onu qəbul etdirirlər ki, o şirkətlər əmindirlər ki, istənilən situasiyada onların pulu batmayacaq. Amma normal istehsal üçün, bankçılıq üçün, istehlak üçün bura sərmayə gəlmir. Ona görə də deməli iqtisadiyyat günü-gündən batır, özlərinin mənimsəməyə pulları azalır. Və ona görə də maksimum çalışırlar ki, ölkəni çoxlu şəkildə borclasınlar və o borclanan pulla həm nisbətən bəzi, heç olmasa iş yerləri açılsın, göstərməyə, lent kəsməyə bir imkan olsun. O bir tərəfdən də onun üzərində neçə faiz isə bu komanda tərəfindən, acqurtlar tərəfindən mənimsənilsin. Çox sağ ol, Əli bəy. Bütün normal demokratik ölkələrdə, yəni bugünün müxalifəti sabahın potensial belə deyək də, iqtidarıdır, hakimiyyətidir, prezident deyə, baş nazir deyə. Siz öz Azərbaycan ən aparıcı müxalifət partiyasının liderisiniz. Ona görə sizə bir sual vermək istəyirəm. Bildiyiniz kimi hal-hazırda bu seçkilərdə, seçki saxtakarlığında, seçki şovusunda ən aktiv, yəni istismar olunan, istifadə olunan, seçki saxtakarlığına təhrik edilən, bir növ cinayətə təhrik edilən təbəqə müəllimlərdir, həkimlərdir, polis işçiləridir. Yəni siz təsəvvür et ki, yəni Azərbaycanda yəni xalq öz mübarizə apardığı demokratik hakimiyyətinə qovuşdu və siz də Azərbaycanın yəni demokratik Azərbaycanda prezident olduğunuz, başına və yaxud da baş nazir vəzifəsində olduğunuz. Yəni siz yəni bu insanlara nə demək istəyərdiniz ki, yəni sizin rəhbərliyiniz altında olacaq, qurulacaq Azərbaycanda bu həkimlərin, müəllimlərin, polislərin, yəni bu adamlar
da yenə də mi bu 8 saxtakarlığında iştirak edəcəklər, yoxsa onların dolanışığı daha yaxşı mı olacaq? Yəni bu adamlar axı niyə məcbur, nə üçün mübarizə aparmırlar? Yəni bu saxtakarlığa qarşı. Bu özü də bir cinayətdir. Yəni konstitusiyanın zorla dəyişdirilməsi, konstitusiyadan saxta yollarla istifadə olunması, yəni sadəcə mənə maraqlıdır, biraz çətindir anlamaq Amerikada yaşayan bir adam üçün. Ona görə sizdən istəyirəm bundan bağlı öz fikirlərinizi deyəsiniz. Əvvəla Səid bəy, ölkədə xalq hakimiyyəti bərqərar olunandan sonra təkcə həkimin, müəllimin, polisin yox, bütün təbəqələrin, heç kimin seçki saxtakarlığına ehtiyac olmayacaq. Azərbaycanda tam məsuliyyətlə deyirəm, bu rejim getsin. Bu rejimdən sonra Azərbaycan xalqı kimsəyə yeni bir avtoritarizm yaratmaq imkanı verməyəcək. Azərbaycan xalqı artıq döyüşə döyüşə, mübarizə apara apara, həbsxanalardan keçə keçə demokratiyasını əldə etməkdədir. Demokratiyasını əldə edəcək və ona sahib çıxacaq. Və bundan sonra gələcək hakimiyyətlərdən kimsə, xüsusən də əl al xüsusda bizə həvalə edəcəksə Azərbaycan xalqı bu vəzifəni, heç bir halda seçki saxtakarlığından söhbət getməyəcək və kimsə vicdanına zid, qanuna zid əmələ sövq edilməyəcək. Konkret olaraq o təbəqələr ki, bu günləri hakimiyyət tərəfindən çox belə insafsızcasına istismar olunur, mən belə deyərdim, o təbəqələr əslində demokratik dəyişikliklərdən perspektivdə ən çox udacaq təbəqələrdir. Baxın, mən şəxsən bu günləri ölkəmizin həkimlərinə 200 manat, 300 manat, bəzən daha az maaş verilməsini təkcə o həkimlərin yox, millətin təhqir olunması sayıram. Mütləq bu vəziyyət dəyişəcək. Mütləq həm həkimlər üçün, həm tibb işçiləri, bütün tibb işçiləri, həm də xəstələr üçün bu vəziyyət dəyişəcək. Mütləq Azərbaycanda sığorta səhiyyəsinə keçiləcək. Həkimlər normal, bütün başqa ölkələrdə olduğu kimi yüksək maaş alacaqlar. Müəllimlər, müəllimlərə hal-hazırda olan münasibət ürək ağrıdır. Müəllimlər bizim gələcək nəsillərimizi formalaşdıran insanlardır. Gələcək insanlarımızın memarlarıdır. Onlar bizim gələcəyimizin memarıdır. Onlar qurmalıdırlar. Onların hər dəfə bu seçkilərdə cinayətə sövq edilməsi, alçaldılması, karusellərdə istifadə olunması, saxta protokollara imzalatdırılması ürək ağrıdır inanın ki. Ürək ağrıdır. Mən əminəm ki, o adamlar da bunu həvəslə etmirlər. Amma kifayət qədər görünür ki, belə deyək, cəsarətçiləri yoxdur ki, imtina eləsinlər. İmtina eləmək lazımdır. Mən demirəm ki, hamınız bəyanat verin, müxalifətə keçin, işinizi itirməklə riskləşin. Amma heç olmasa bu saxtakarlıqda, bu yalanda hansısa bir bəhanə ilə yayınıb iştirak eləməmək olaraq da. Heç olmasa bundan istifadə edin. Yalanın, saxtakarlığın bir parçası olmayın. Və xüsusən də bilə-bilə ki, hakimiyyət dəyişikliyi məhz sizin xeyriniz olacaq, hörmətli müəllimlər. Mən bu barədə demişdim, yadınıza salıram, unutmuş olmazsınız. Hətta gənc müəllimlərə də yəqin yaşlı müəllimlər deyirlər. Həmin o odun, alovun içərisində hər gün cəbhə xəttində döyüşlər gedən 92-ci ildə rəhmətli Əbülfəz Elçibəy hakimiyyətə gələn kimi dedi ki, ilk növbədə bu ölkənin müəlliminin şərəfini xilas eləmək lazımdır. Üç dəfə birdən-birə müəllimin əmək haqqı qaldırıldı və kommunal xərclərdən də azad edildi. Nə zaman Azərbaycan müəllimi belə bir münasibəti görüb? Təhsil haqqında yeni qanun, universitetlərə muxtariyyətlərin verilməsi, tələbə qəbulunda test üsulunun gətirilməsi, bu boyda reformalar o iki daşın arasında o qanlı qadalı müharibə illərində baş verdi. İndi isə bizim çox ciddi planlarımız var təhsil islahatları ilə bağlı. Mütləq və mütləq müəllimlərin əmək haqqı dəfələrlə artırılacaq. Orta təhsil, məktəbə qədər təhsil yenidən qurulacaq. Azərbaycan universitetlərinin dünya miqyasına çıxarılması üçün şərait yaradılacaq. Ölkədəki ali təhsil, dövlət ali təhsili pulsuz olacaq. Və bu şəraitdə müəllimin adı da, imici də xilas olunacaq. Əziz müəllimlər, nə ehtiyacınız var ki, bu saxtakarlığın bir parçası olasınız? Olmayın bu saxtakarlığın bir parçası. Polislər, bütün dünyanın, bütün dövlətlərin polisə ehtiyacı var. Məyər Azərbaycanda xalq hakimiyyəti bərqərar olandan sonra polisə ehtiyac olmayacaq. Olacaq. Amma o polis cinayətə sövq edilməyəcək. Üzə durmağa, cibə narkotika atmağa, qolu zorluq eləməyə, hansısa məmurun yanında məni bağışlayın ifadəmə görə şillə vuran kimi istifadə olunmağa imkan verilməyəcək. Polis elə bir öz işi ilə məşğul olacaq, cinayətkarlıqla mübarizə aparacaq, vətəndaş polisə güvənəcək və polis normal maaş alıb vətəndaşı ictimai təhlükəsizliyi təmin etmək vəzifəsi ilə məşğul olacaq.
Axı polisin vəzifəsi siyasi polislik deyil. Polisin vəzifəsi müxalifətlə mübarizə aparmaq deyil. Polis cinayətkarlıqla mübarizə aparmalıdır. Polis siyasətlə məşğul olmalı deyil. Biz sizi bax bu ağır yüklərdən xilas eləyəcəyik. Siz heç kimin qarşısında gözü kölgəli olmayacaqsınız. Sizi qanunsuz əməllərdə iştiraka sövq eləyib, başa aşağı eləyib, sonra da sizin həmin o cinayətlərdə iştirakınızdan istifadə eləyib, qanunsuz əməllərə sizi sövq etməyəcəklər. Ona görə də bilmək lazımdır. Əziz həmvətənlər, ölkədə demokratik dəyişikliklər İlham Əliyevin ətrafındakı bir qrup oliqarxdan başqa hamının xeyrinədir. Düzünü bilmək istəyirsinizsə, əslində o bir qrup oliqarxın da bəlkə xeyrinədir. Nə olacaq ki, güya? Qaldılar hakimiyyətdə 3 il, 5 il, günün birində tutaq ki, hətta yaxşı halda da deyək ki, günün birində yenə taleyləri necə olacaq? Fazil Məmmədovun taleyi, Eldar Mahmudovun taleyi, Əli İnsanovun taleyi. Deməli, bu qəbildən olaraq özləri görürlər də ki, bunlardan əvvəlki oliqarxların taleyi necə olub? Deməli, bunlar da ən yaxşı halda, yəni hökumət davamlı olsa, bunlar uzun müddətdə hakimiyyətdə qalsalar, axırı yenə də özlərindən əvvəlki oliqarxlar kimi bütün topladıqlarını itirəcəklər, cəmiyyətdən təcrid olunacaqlar, bütün hörmətlərini itirəcəklər, sağlamlıqlarını itirəcəklər və günün birində xəbər tutacaqlar ki, nə sərvət qaldı, nə hörmət qaldı, nə sağlamlıq qaldı. Bu sizə lazımdır. Niyə dirənmişsiniz axı Azərbaycan xalqı ilə, bax bu ölümdürüm mübarizəsinə girmişsiniz ki, yox biz qrup olaraq saxlamalıyıq hakimiyyətimizi. Nə verir sizə bu şəkildə zorla süngünün üzərində oturmaq, dəyənəklərin hesabına hakimiyyət qoruyub saxlamaq, nə verəcək sizə? Baxmırsınızmı ətrafda bu gözü çıxan qardaşların taleyi necə olur? Sizdən əvvəl nə qədər diktaturalar çöküblər və o diktatorların ətrafındakı məmurlar, həmin o milyardların sahibləri hansı taleyi yaşayıblar? Tarix axı öyrənmək üçündür. Niyə heç nədən öyrənmək istəmirsiniz? Ona görə də içəridə olan adamlar, dövlət vəzifələrində çalışan insanlar, hətta bu günləri oliqarx kimi önəmli vəzifələrdə olan insanlar da anlamalıdırlar ki, xalqı sevmirlər, sevməsinlər. Özləri üçün, öz övladları üçün bu vətənə bu şəkildə qıymasınlar. Dəyişiklik, qanunun aliyinə keçmək, insan cəmiyyəti formalaşmaq, insan cəmiyyətində yaşamaq bu ölkə üçün tək alternativ olmalıdır. Və ona görə də mən hər kəsi, dövlət vəzifəsində çalışanları da, dövlət büdcəsində işləyib özünü hökumətə borclu bilənləri də hansı ki elə deyil. Onlar maaşı bizim hamımızdan toplanan vergilərdən alırlar. Hökumətdən yox. Dövlət büdcəsində çalışanlar onlar heç kimin şəxsi işçiləri deyil. O cümlədən də indiki hakimiyyətin haqsızlığından zərər çəkmiş, əzab çəkmiş, işsiz, çörəksiz, kasıbçılığa düçar edilmiş milyonlarla insanımıza səslənirəm. Heç kim sizin əvəzinizə bu ölkəni xilas etməyəcək. Heç kim bizim birlikdə görməli olduğumuz işi bizim əvəzimizə görməyəcək. Bu ölkəyə nə qədər mümkünsə o qədər tez sahib olmaq lazımdır. Və bilin ki, seçkilərdən sonra, 2 gün sonra keçiriləcək 14 aprel mitingi yeni bir başlanğıc ola bilər. Doğrudan da Azərbaycan xalqının artıq saxtalaşmadan doyduğunu görsədə bilər. Artıq Azərbaycan xalqının bu vəziyyətə dözməyəcəyini anonsunu verə bilər. Ona görə də sizin hamınızı 14 apreldə meydanlara səsləyirəm. Və bilin ki, siz bunu etməyənə qədər bizim zülümlərimiz davam edəcək. Sizə verilən bütün yalançı vədlər hamısı vəd olaraq qalacaq. Azərbaycan xalqı öz taleyinə sahib çıxmalıdır ki, nəhayət Azərbaycanda da sivil bir dövlət qurulsun. Çox sağ ol, Əli bəy. Bu 11 aprel seçkilərinin, yəni seçki şousu, seçki deməyə buna, seçki şousu, yəni seçki saxtakarlığı nəticəsi zaten bəllidir. Post 11 aprel Azərbaycan siyasətini necə təsəvvür edirsiniz? Yəni 14 apreldə bildiyimiz kimi miting edirsiniz, yəni seçki saxtakarlığına, talana son, rüşvətə son, bu kimi şüarlarla miting edirsiniz. Yəni, ondan sonra planlar nədir? Yəni bu aktiv mübarizə, bəziləri məsəl üçün xaricdən otururlar, bəzi insanlar xaricdə istər daxildə tənqid edirlər ki, müxalifət yəni, bunu daha yaxşı edə bilər, bunu... Belə, niyə belə eləyir, niyə məhsul stadionda çıxış eləyirlər, etiraz aksiyası eləyirlər. Yəni, siz Azərbaycan xalqına nə demək istəyirsiniz? Yəni, post 11 apreldən sonra Azərbaycan müxalifətinin siyasi mübarizəsi daha prinsipal olacaqmı, yoxsa bu mübarizəni necə təsəvvür edirsiniz? Əvvəla, Səid bəy, öz tənqidçilərimizə tolerant yanaşıram. Eybi yox, biz iqtidarın müxalifəti, qoy müxalifətin də müxalifəti olsun. Biz də bizim ünvanımıza səslənən tənqidlərə diqqətlə baxırıq.
Əksəriyyəti haqsız olsa da çalışırıq onların içində də nəsə hansısa bir haqlı məqamlar tapmağa. Sadəcə onu vurgulamaq istəyirəm ki, axı bu müxalifətə müxalifətçilik üzərinə vəzifə götürmüş insanların çoxusu özünü həm də müxalifətçi kimi təqdim edirlər. Müxalifətçi dilərsə özləri də bir şeylər eləsinlər. Yəni adını müxalifətçi qoyub yalnız başqa müxalifətçiləri təftiş eləmək o qədər də yaxşı görsəmdir. Ona görə də oğlum biz demirik ki, biz hər şeyin ən yaxşısını eləyirik. Biz bütün problemlərin çarəsini biz bilirik, başqa heç kim bilmir. Buyursunlar bir tərəfdən, onlar da hansısa bir üsullarla, məqsəd uyğun bildikləri yollarla bu avtoritar rejimlə mübarizə aparsınlar. Biz nə qədər çox adam bu mübarizədə öz yolu ilə, öz taktikası ilə iştirak eləsə, bundan məmnunum. Bunu xüsusilə vurğulamaq istəyirəm. İkincisi, 11 apreldə nə olacaq? Seçkilər saxtalaşdırılacaq. Seçkilərin saxtalaşdırılması o deməkdir ki, bizim 11 apreldən sonraki fəaliyyətimizdə də 11 aprelin heç bir təsiri yoxdur. Bizim aləmimizdə bu seçki yox kimidir. 11 aprelə qədər necə bizim mübarizəmiz davam edirdisə, 11 apreldən sonra da bizim mübarizəmiz davam edəcək. Məyər Cuya 11 aprelə qədər İlham Əliyevin hakimiyyəti legitim idi. 2013-cü ildə axırıncı seçkilərdə İlham Əliyev seçki məntəqələrinin 58%-nin nəticələrinin saxtalaşdırılması ilə prezident elan olundu. Və bu mənim iddiam deyil, ATƏT-in 400 nəfərlik müşahidə missiyasının verdiyi ortaq konsensusla verdiyi bir qərardır. 58%, təsəvvür edirsiniz, hətta Azərbaycan qanunvericiliyi seçkilərin 20% məntəqələrdə pozulması halında nəticələrin ləğv edilməsini nəzərdə tutur. Necə bir legitim prezidentlikdən söhbət gedə bilər? Ona görə də necə 11 aprelə qədər İlham Əliyevin hakimiyyəti legitim deyildi, mandatı xalqdan almamışdı, mandatı seçki komissiyalarından almışdı, seçki komissiyalarında gün ərzində dolaşan karusel qruplarından almışdı. Eləcə də 11 apreldən sonra da bu mandat xalqın iradəsinə yox, seçki komissiyalarındakı saxtakarların iradəsinə söykənəcək və bizim üçün bir şeylər dəyişməyəcək, mübarizə davam edəcək. Azərbaycanda demokratik seçkilər olacaq, hələ olmayıb, olacaq. Nə zaman olacaq bu? Bu İlham Əliyevin iddia elədiyi kimi 7 ildən sonra mı olacaq? Mən əminəm ki, xeyr, daha tez bir müddətdə olacaq. Mən konkret vaxt deyə bilmərəm, çünki məndən yox, xalqımızdan asılı. Amma mən bir siyasətçi kimi hiss edirəm ki, Azərbaycan xalqı bu vəziyyətdən artıq yorulub, bezib, vəziyyətin dəyişməsini hamılıqla istəyir. Hələlik ümid eləyir ki, onun hamılıqla iştirakı olmadan siyasi fəallar onsuz bu işi görsün. Amma bir müddətdə gözləyib görəndən sonra ki, Əlahəzrət xalqın özü şəxsən bu işə qoşulmasa, müxalifətin, siyasi fəalların tək başına gücü çatmır. O zaman xalq özü qoşulacaq bu işə və nə zaman meydanlara axışacaqsa, onda da Azərbaycanda demokratik seçkilər üçün zəmin yaranacaq, yeni seçkilər keçiriləcək, yeni seçkilərdə də xalq öz iradəsini ifadə eləyəcək. Yəni bizim mübarizəmiz seçki qrafikinə uyğunlaşdırılmış mübarizə deyil. O seçkilər yoxdur ki onsuzda. Xalq iradəsi deyil ki. Ona görə də bizim mübarizəmiz xalq iradəsinin Azərbaycanda bərqərar edilməsi üçündür. Fundamental azadlıqların təmin edilməsi üçündür. Və ən vacibi Azərbaycan xalqına firavan, təhlükəsiz, hüquqlarının təmin olunduğu bir cəmiyyət qurmaq üçündür. Demokratik seçki və demokratik hakimiyyət buna görə lazımdır Azərbaycan xalqına. Əslində demokratiya özü də bir məqsəd deyil. Biz Azərbaycan xalqına xidmət edən bir dövlətin qurulmağını istəyirik. Biz Azərbaycanda dövlət hakimiyyətinin və bütövlükdə məmur komandasının korpusunun Azərbaycan xalqına hökm eləyən yox, ona xidmət eləyən durumuna keçməsini istəyirik və buna görə bu dəyişikliyi istəyirik. O dəyişiklik gələcək və 11 apreldən sonra da bizim fəaliyyətimizdə heç bir dəyişiklik olmayacaq. Bəlkə də daha əvvəlkindən də daha enerji ilə işləyəcəyik. Çünki 11 aprel seçkiləri hökuməti əvvəlki seçkilərdə olduğundan da qeyri-ciddi vəziyyətə saldı. Daha qeyri-legitim elədi. Bütün dünyada bu qeyri-legitim deyə biləcək və biz hamılıqla mübarizəmizi yenə də dimdiş ayaqda davam etdirəcəyik. Çox sağ olun Əli bəy, təşəkkür edirəm. Məncə etirazınız yoxsa, əlavəniz yoxdursa, mənim suallarım bu qədərdir. Yekunlaşdıraq. Yəni 14 aprel mitinqində sizə uğurlar arzulayıram. Əgər yekun sözünüz varsa, buyurun, yoxdursa. Sağ olun Səid bəy. Mən də xalqımıza ilk növbədə çağırış eləyirəm ki, sabah seçkiyə getməyin. Çünki fikirləşməyin ki, mənsiz də protokollar yazılacaq. Bəli, sizsiz protokollar yazılacaq, biz də bilirik. Amma siz şəxsən bu saxtakarlığın bir parçası olmayın və eyni zamanda hökumət, bütün o saxtakar aparat hamısı bilsinlər, sizin mesajı alsınlar ki,
xalq prosesdə iştirak etmədi. Biz yalnız o saxtakarlar komandasının hesabına protokollar yazaraq İlham Əliyevi prezident elan etdik. Sonra isə tərəddüd etmədən meydana gəlin. 14 apreldə meydana gəlin. Özünüz hətta gələ bilmirsəz, o zaman meydana gəlməyə daha çox əslində əsası olan, amma internet bağlantısı olmayan, məlumatsız olan insanları məlumatlandırın, onlar gəlsinlər meydana. Bu millət öz taleyinə nəhayət sahib çıxmalıdır. Sağ olun, sağlıqla qalın. Sağ olun, Əli bəy, təşəkkür edirəm. Çox sağ olun. Tanrı sizi və Azərbaycanı qorusun. Sağ olun. Sağ olun.